Deməli, hamıya salam dostlar. Hava biraz küləklidir. Ona görə küləkdən biraz uzaqlaşmağa çalışdım. Ümid edirəm səsimi eşidirsiniz. Bu gördüyünüz canlı yalan çəqrəb adlanır. Pseudo Scorpio yəni. Bu adı görünüşcə nisbətən əqrəblərə bənzədiyi üçün alır. Yəni önündə əqrəblərdə olduğu kimi iki dənə qısqac var. Əqrəblər kimi zəhərli quyruğu yoxdur, amma qısqacında zəhər olur, amma çox kiçik ölçüldü və bu zəhəri daha kiçik boğma ayaqlar üçün, yəni insan üçün heç bir təhlükəsi yoxdur. Müqayisə üçün əlimi gətirəcəm yaxınlığındakı ölçüsünü görəsiniz. Çox kiçikdir, yəni qısqacından müqayisədə mənə heç vaxt sancmaz belə, amma maraqlı canlıdır. Əslində olduqca faydalı canlıdır, kitabları yiyən zərər verici əşyalar falan geyir. Buna görə kitabxanamız varsa bu canlı ilə rastlaşa bilərsiniz. Qətiyyən öldürməyin, əqrəb deyil, çünki dediyim kimi. Yalancı əqrəb hərəkətdədir.